أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد المصطفى صلى الله عليه وعلى آله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. Peyğəmbər ali, Peyğəmbərə salavat zikr eləyək. Bəli, bildiyimiz kimi mübarək cümə günüdür, ən üstün günlərdir və eyni zamanda Həzrət Əli əleyhissalamın mövlud günləridir, Rəcəb ayıdır və Rəcəb ayının 13-cü günüdür və bu günlər çox üstün, fəzilətli gündür. Və eyni zamanda Rəcəb ayı həm də üstündür ona görə ki, iki əzəmətli şəxsiyyətin Həzrəti Peyğəmbər sallavatullahın beysəti Rəcəb ayındadır, 27-ci günü və imamətin birinci pilləsi olan Həzrəti Əli ibn Əbi Talib əleyhissalamın mübarək doğum günü də məhz Rəcəb ayının 13-cü günündə olub. Və bu günlər bayram günləridir, bu günlər ən istəkli, gözəl, ali günlərdir. Allah rəhmət eləsin, Seyyid Əzimin də səhv eləmirəmsə deyir, Eydül Əzhada nicarı özümə ram elədim, xəlq bir eyd eləyir, mən iki bayram elədim. Cəmaat bir bayram eləyir, bu gün artıq iki bayramın bir arada olduğu gündür. Və bu günlərin qədrin biz bilməliyik və mən istərdim bayram günüdür, çox da sizin vaxtınızı almayacağım inşallah. İnşallah bir-iklə də Həzrətin mədhindən şeir deyirlər, qardaşlar deyər Allahın izni ilə. Və bir neçə kəlmə danışıb bu Həzrətin dünyaya gəlişi və ondan bir hədis də təbərrükən deyib inşallah sözümüzü yekunlaşdıracağım. Və əvvəlcədən onu demək istəyirəm ki, Həzrəti Əli ibn Əbi Talibin şənin müəyyən qədər bütün dünyaya bəllidir. Müəyyən qədər qismən də olsa. Düzdür, onun mahiyyəti ilə dərk eləmək biraz çətindir. Çünki Həzrəti Əli əleyhissalama Peyğəmbər salavatullah buyurur ki, ya Əli, bunlar belə güman eləyir ki, səni tanıyırlar. Amma səni məndən başqa heç kəs tanımır. Sənin məqamın, şənin mənə məlumdur və mənim üçün müəyyəndir. Allah Teala Quran-ı Kərimdə bir ayədə buyurur, Bələd surəsinin əvvəlinci ayələrində. Buyurur, La uqsimu bihazəl bələd. And olsun bu şəhərə. Şəhərdən məqsəd təfsir alimlərinin sözünə görə və hamısı yekdil olaraq deyir, mübarək Məkkə şəhəridir. Peyğəmbərin peyğəmbərliyə çatdığı, orada yaşadığı və mübarək Kəbə evinin olduğu həmin o şəhər. Məhz həmin şəhərə Allah təbarək və təala Bələd surəsində and içir. Və o şəhərin özünün başqa ayədə buyurur ki, Bibəkkətə mübarəkən hudən lil aləmin, aləmlərin hidayəti üçün mübarək Məkkə şəhərindədir Kəbə evi. Həmin o ev oradadır, müqəddəs. Ev onu Həzrəti İbrahim və İsmail əleyhissalam o evi inşa elədilər. Yəni bildiyimiz bu Kəbə evin. Müsəlmanların qibləgahı olan mübarək Kəbə evi. Allah Teala həmin şəhərə and içir. Biz dərhal fikirləşirik ki, bu müqəddəs yerdir. Gör necə üstün yerdir ki, Allah and içir də. Bir yerin əgər üstünlüyü, özəlliyi olmasaydı, Allah onun nəyinə and içərdi? Biz hər hansı bir şeyə and içiriksə, hətta şəri and olmasa belə, onu müqəddəs bilirik, and içirik. Onu hörmətli bilirik, and içirik. Bir şeyin bizim yanımızda dəyəri yoxdursa, ona and içmərik heç vaxt. Məsələn, bir nəfər görərsən ki, yalan danışan adam zaman gələr, vaxtı gələr, atasının qəbrinə and içəndə yalan məsələdə and içməz.
Çünki onun üçün müqəddəsdir o. Onun üçün o əhəmiyyətlidir, ehtiramlıdır. Allah Teala Quran-ı Kərimdə nəyə and içib, onun xüsusiyyətin bəzən bizə çatdırıb və bəzən də onun müqəddəsliyin bizə çatdırıb. Məkkə şəhərini də Allah müqəddəs hesab eləyir və hətta Tin surəsində buyurur: "Və hazal bəladil əmin." And olsun bu əmin amanlıq olan şəhərə. Bu əmin amanlıq şəhəridir. Bu əmin amanlıq şəhəridir. Yəni Məkkə şəhəri əmin amanlıq şəhəridir. Burada başqa bir ovlaya bilməzsən. Xüsusən ehram halında onların xüsusi ehtiramı var, hörməti var. Ehramı geyindin orada ki, o ağ geyim, libas, ehramdan çıxana qədər müəyyən şeylər haram olur. Amma o Məscidül Həramın içərisində bəzi şeylər var ki, ehramdan çıxsın da haram olur. O hissədə heç bir şeyə sən xələl gətirə bilməzsən. Həmin o haramlar öz haramlığında qalır, toxunulmazdır. Allah Teala buyurur, ora ehtiramlı bir şəhərdir, hörmətli şəhərdir. Əmin-amanlıqda olan bir şəhərdir. Hətta cahil ərəblərin dönəmində belə Məscidül Həramın xüsusi hörməti var idi. Ora hörmətli yer idi, ora hörmət olunurdu. İlin ən üstün şeirlərin gətirib Kəbənin divarından asardılar. Çünki oradan müqəddəs yerləri yox idi. Ən üstün yerləri o idi. Məhz belə bir zamanda Mövla Əli ibn Əbi Talib əleyhissalam həmin yerdə dünyaya göz açır. Həmin yerdə dünyaya göz açır. Hakim Nişapuri Əl-Mustədrac aləs-Səhiheyn kitabında, əsərində gətirir Həzrəti Əli əleyhissalamın Kəbədə dünyaya göz açma məsələsini müzakirə edir. Buyurur, fəqət təvatərətil əxbar ənnə Fatimə bintə Əsəd vələdət əmirəl müminin Aliyyə ibn Əbi Talibin kərrəməllahu vəcəhəh fi cəvfil Kəbə. Buyurur, artıq mütəvatir həddə gəlib bizə çatıb ki, Əli ibn Əbi Talibi Fatimə binti Əsəd mübarək Kəbə evinin içərisində dünyaya gətirib. Fatimə binti Əsəd Həzrət Əlinin anası idi ki, Həzrəti dünyaya gətirəndə mübarək Kəbə evində dünyaya gətirdi. Bu əhl-i sünnə qardaşların ən mötəbər alimlərindən biri idi ki, Hakim Nişapuri öz kitabında gətirir. Müasirlərdən birinə sual verirlər, deyirlər ki, bu necə mümkündür? Bir nəfər dünyaya gətirə uşaq, məsciddən, məscid murdarlanar filan olar. Bu mümkünsüz bir şeydir. Fikir vermişsindir, bəzi yerlərdə də bu sözlər deyilir. Amma çox təəssüflər olsun ki, o sözü deyənlər fikirləşmirlər ki, İslamdan əvvəl olmuşdu bu hadisə. Yəni o zaman müşriklər Kəbə evinə girirdilər, çıxırdılar. Və onlar üçün, üzr istəyirəm, qüsurlu olub olmamağın heç bir əhəmiyyəti yox idi o məsələdə. Kəbə evinin murdarlanıb murdarlanmamasının ciddi bir əhəmiyyəti yox idi. Və xüsusən boyunda qüsurun olub olmamasının onlar üçün heç bir əhəmiyyəti yox idi. Çünki onda onlar bilmirdilər elə şeylər. Amma Həzrəti Əli əleyhissalamın orada dünyaya gəlişin bu bəhanə ilə istəyirlər məsələni oradan biraz məcrasından çıxardalar. Kənarlaşdıralar ki, müəyyən şübhələrlə bu olmayıb, bu mümkün deyil. Hətta eyni məsələni müasir alimlərindən birinə soruşanda, sual verəndə onun cavabı belə oldu. Dedi, əslində mütəvatir, burada Hakim Nişapuri deyir, axı mütəvatir idi. Hədislər mütəvatirdir bu barədə. Mütəvatir odur. Hədislər 3 qrupdur. Bir cəhətdən. Bir nəfər nəql eləyə onunla. Həmin o hədisi. Ona deyirlər xəbəri vahid. Bir nəfərin xəbəri. Bir də var mütəzafir hədis. Mütəzafir hədis
Güman gətirir insana, yəqin gətirmir. Güman gətirir. Yəni hədislər elə bir həddədir ki, bir deyil, birdən çoxdur. Amma o qədər də çox deyil ki, sən 100% ona əmin olasan. Buna deyirlər mütəzafir, yəni orta hədd. Bir də var mütəvatir. O qədər çoxdur ki, o hədisi nəql edənlər. Artıq səndə yəqin var o hədisin yəqin 100% olmağına qarşı. Sən 100% bilirsən ki, bu hədis artıq 100% baş verib bu hadisə. Düzgün hədisdir. Buna deyirlər mütəvatir hədis. Hakim Nişapuri rəhməhullah buyurur ki, bu hədislər Həzrəti Əlinin dünyaya gəlmə məsələsi mübarək Kəbə evinin içərisində mütəvatir şəkildə bizə gəlib satıb. Yəni elə bir həddədir ki, bunda şübhə yoxdur. İndi sual verirlər. Müasir alimlərdən birinə deyirlər. Deyirlər ki, belə bir əhvalat olub, olmayıb. Bu müəyyən şübhələr gətirir. Sonra deyir ki, düzdür, Hakim Nişapuri Müstədrəkül Səhiheyndə gətirir bu hədisi. Özü də deyir ki, mütəvatir həddə çatır. Amma bu hədis həmən dönəmdə məşhur idi deyə o belə nəql edib. Məşhur hədisin olmasına ayrı bir termin deyirlər hədis elmində. Deyirlər o məsələn iştəhərət, şöhrəti var bu hədisin. Heç vaxt məşhur olan hədisə mütəvatir sözü demirlər. Bunu hədis elmində bu müzakirə olunur da, o bəhs istəmirəm açaq burada. O mövzu barədə danışmaq istəmirəm. Amma bu insan özü də bilmədən başqa bir sözü istəyir gətirə ortalığa və şübhə altına atmaq üçün Hakim Nişapurinin vəziyyətdən çıxartmaq istəyir ki, yəni o məşhur olduğuna görə o elə deyib. Amma əslində özünün hədis elmi barədə, hədis terminləri barədə xəbərinin olmadığını göstərir, bildirir. Sonra bir dənə də söz deyir. Görür, bu nəsə tutmadı, alınmadı, ardıca deyir. Deyir, bir də o dönəmdə Hakim Nişapurda biraz şiəli var idi. Biraz şiəli olur. Əqidəsi bunun bəllidir də. Əhl-i Sünnə əqidəsinə mənsubdur. Deyir, onda biraz şiəli var idi. Biraz qatılmışdı, elə biraz şiəli qatmışdılar. Allah rəhmət eləsin Hakim Nişapuriya ki, bu hədisi mütəvatir olduğunu gətirir və bir neçə mənbə var. Mən istəmirəm bu barədə danışam. Allah onu rəhmət eləsin və Həzrəti Əli əleyhissalamın şəfaətini ona nəsib eləsin. Ki, bunu gətirməklə artıq Həzrəti Əlinin Kəbədə olmağın biz inanırıq. Biz buna yəqinimiz var. Bizim öz mənbələrimizdə var. Mütəvatir şəkildə, yəqini şəkildə. Amma sübut dəlil kimi gətirə bilirik bu cür mənbələri, bu cür sözləri. Allah təbarək və teala əvvəldə oxuduq. Bələd surəsinin 1-ci ayəsində buyurur, and olsun bu müqəddəs şəhərə, la uqsimu bihazəl bələd. İnsan fikirləşir ki, Məkkə şəhəri müqəddəsdir. Həqiqətən də elədir. Amma ardıca Allah bir cümlə deyir, 2-ci ayədə. İnsan o müqəddəsliyin mənbəyin başa düşür. Və əntə hillun bihazəl bələd. Sən bu şəhərdəsən. Sən bu şəhərdə yaşayırsan. Sən bu şəhərdə qalırsan. Mübarək Məkkə şəhərinin müqəddəsliyin Allah bağladı Həzrəti Peyğəmbərin orada olmağına. O şəhərdə olmağına. Və validin və ma vələd. Həzrəti İsmaillə Həzrəti İbrahim əleyhissalamın o şəhərdə olmaqlarına bağladı. O şəhərin müqəddəsliyin. Ona görə əzizlər, bir yerin, bir məkanın üstünlüyü insana görədir. İnsanın Rəbbi ilə əlaqə və rabitəsinə görədir. Məscid niyə üstündür? Ona görə ki, o Allaha nisbət verilib. Orada insan Rəbbi ilə ünsiyyət qurur, ibadət olunur Allahına.
Kəbə niyə üstündür? Ona görə ki, Allah özünə nisbət verir. Buyurur Beytullah, Beytullahdır bura. Allahın evidir. Amma bunların hər birinin üstünlüyü insan olmasaydı, bunların heç birinin üstünlüyü müzakirə olunmazdı. Heç kim üçün heç əhəmiyyəti də olmazdı o üstünlüyün. Çünki Allah mələklərinə deyəndə ki, mən insan yaradıram, eşitmisiniz bu ayəni Bəqərə surəsində. Mələklər Allaha dedilər, və nəhnu nusabbihu bihamdik və nuqaddisu lək. İlahi, biz sənə təsbih deyirik, biz səni müqəddəs bilirik. İnsanı niyə yaradırsan? Bir-birinin qanın tökərlər, qanın axıdarlar. Biz səni müqəddəs bilirik də halbuki, sənə zikr edirik, təsbih deyirik. Mələk elə bilirdi ki, mələyin Allahı təsbih deməsi, insanın təsbih deməsi ölçüsündədir. Mələk elə bilirdi ki, mələk Allahın müqəddəs bilməyi ilə insanın Allahı müqəddəs bilməyi eyni səviyyədədir. Amma Allah sübut elədi, Həzrəti Adəmi yaradandan sonra mələklərə və allamə Adəməl əsmaə kullaha thumma aradahum aləl mələikə fəqalə ənbiuni bi əsma'i haula. Elə ki, Adəmi yaratdı, ona bir qrup adları öyrətdi və sonra üzün mələklərə tutdu. Dedi, bu adları deyin. Görün, bilirsiniz, bilmirsiniz. Və qalu subhanəkə la ilmə lənə illə ma allamtana innəkə əntəl alimul hakim. Mələklər dedi, ilahi, sən paksan, bütün eyib nöqsanlardan uzaqsan. Və sən bizə öyrətdiyin miqdar bilirik biz, artıq bilmirik. Həmin miqdar nə qədər öyrətmisən, ibadətdə, itaətdə. İndi biri deyə bilər, Allah insana da öyrədib bilir. İnsanda müəyyən o potensial var. Allah o potensialı istəyir təqdim eləyə mələklərə. Yəni, düşünərək tapır. O potensialı Allah verib insana. Amma insan düşünərək, fikirləşərək tapır, həqiqətinə varır. Həqiqətinə yetişir. Mələk proqram əsasında idisə, 1000 illərdir, həmin proqramdır. Mələkdə həmin ibadətdir, həmin itaətdir, həmin proqramdır. Digər canlılarda da elədir. 1000 il bundan əvvəl bal arısı necə bal istehsal eləyirdi, bugün də həmin çərçivədədir. Düzdür, indi ola bilər biraz kömək ona çoxalıb, amma əvvəlki istehsaldır. Əvvəlki şəkildə istehsal edir. 1000 illər bundan əvvəl digər həşəratlar necə tozlanma işində yardımcı olurdular ağaclara, bitkilərə, təbiətə və s. Bugün də həmin şəkildədir. Amma 1000 illər bundan əvvəl insan bugünkü insana nə qədər fərqlənir? Allah həmin potensialı mələklərə göstərdi. Buyurdu ki, sonra Allah Adəmə dedi, ya Adəm, ey Adəm, sən öyrət bunlara, de. Həmin o adları mələklərə de. İndicə yaranmış bir bəşər mələklərə dərs deyir. Mələklərə artıq dərs deyir, nəsə öyrədir, başa salır. Allah göstərdi ki, insandır. Hər bir şeyin mahiyyətin, hər bir şeyin həqiqətin, hər bir şeyin üstünlüyün insan daha dəqiq dərk eləyir məxluqlar içərisində. Və bu insanın ona görə çəkisi var, ölçüsü var Allah yanında, xüsusi qədir, qiyməti var Allah yanında. Və ona görə gəldi, Peyğəmbər salavatullaha buyurdu, ey mənim Peyğəmbərim, bura müqəddəs şəhərdir, and olsun bu müqəddəs şəhərə, and olsun bu Məkkə şəhərinə və əntə hillun bihazəl bələd və sən bu şəhərdə yaşayırsan, sən bu şəhərin sakinisən, sənin bu şəhərdə olmağın, məskunlaşmağın bu şəhərin üstünlüyünə dəlalət eləyir. İndi səndən əvvəl də üstün idi axı. Səndən əvvəl də bura, deyirə, səndən əvvəl də və validin və ma vələd, and olsun o atıya və onun övladına ki, onların əlləri ilə Kəbə evi dirçəldi, düzəldildi, tikildi, inşa edildi.
Həzrəti İbrahim və Həzrəti İsmail əleyhissalamdan. Sənə qədər o müqəddəslik onların vasitəsilə idi. Bu gün sənin vasitənləndir. Və bundan sonra da sənin insanların orada gəlib mənlə rabitə və əlaqə saxladığına görə, qurduqlarına görə o üstünlüyü mən orada bundan sonra da saxlamışam və daha da üstünləşdirmişəm. Həzrəti Əli əleyhissalam buyurur, Həzrətin dünyaya gəlişi Peyğəmbər sallavatullahın 30 yaşına təsadüf eləyirdi. Yəni fil ilindən 30 il keçəndən sonra. Peyğəmbərlikdən 10 il əvvəl dünyaya göz açıb. Yəni Həzrəti Əli əleyhissalam Peyğəmbərə peyğəmbərlik veriləndə 10 yaşı var idi. Kəbə evində dünyaya göz açdı və Həzrəti Əli əleyhissalamın uşaqlıq çağları Həzrəti Peyğəmbərin yanında oldu. Peyğəmbər saxladı ki, Məkkəni su bastı, viran qaldı, evlər, aclıq, qıtlıq. Həmən dönəmdə Əbu Talibin övladların əmiləri, digər uşaqların əmiləri götürdü, hərəsi birini saxladı. Həzrəti Əli ibn Əbi Talib əleyhissalam isə Həzrəti Peyğəmbər götürdü himayəsinə və Peyğəmbərin evində təlim tərbiyə aldı. Peyğəmbərin Həzrəti Əli əleyhissalam buyurur, dəvə balası necə qaçır anasının arxasıca, mən də Peyğəmbərin arxasıca ilə qaçardım. Mən yemək yeyəndə Həzrət deyir, üyüdərdi ağzında xörəyi, verərdi mənə. Mən Həzrətin yanında yatardım. Hətta Peyğəmbərə peyğəmbərlik verilən zaman belə Həzrəti Mövla Əli ibn Əbi Talib 10 yaşı var idi. Peyğəmbərlə birlikdə Həra mağarasında idi. Həra dağındakı Həra mağarasında idi. Və orada bir hədisdə də var. Həzrəti Peyğəmbər sallallahu buyurdu, ya Əli, mən gördüyümü, mən eşitdiyimi sən də eşidirsən. Amma bir dənə fərqlə məndən sonra Peyğəmbər olmayacaq. Yoxdur, sən Peyğəmbər deyilsən. Amma mənim gördüklərimi, mənim eşitdiklərimi sən də eşidirsən. Bunu da Həzrəti Peyğəmbər sallallahu buyurdu. Mən dediyim kimi, çox da vaxt uzalmaq istəmirəm. Həzrəti Əli əleyhissalamdan bir hədis oxuyum. Həzrəti Əli əleyhissalam buyurur, Əyyuhən nas, ey insanlar, İnnə əxvəfə ma əxafu aleykum ithnətan. Buyurur, sizə görə mən iki məsələdən, iki şeydən daha çox qorxuram. O ikisi sizi məhvə sürükləyər. Həzrətin həyatı böyük bir təcrübə idi, özü də məsumun təcrübəsi. İnsanlar gələ təcrübədən istifadə eləyir axı. Niyə deyirlər böyüyə qulaq as? Böyünün sözünə qulaq asmayan peşman olar, böyük bəlaya düşər. Bizim atalarımız deyib də, dədə-babalarımız, Allah onları rəhmət eləsin. Ona görə ki, onlar təcrübəyə malikdilər. Onlar elə bir şeyi verib o təcrübəni alıblar ki, həmən şey insanın ömründə bir dəfə olur. O da ömürdür, yaşdır, vaxtdır, zamandır. Onlar zamanın satıb təcrübə alıblar. İndi təsəvvür elə, məsum öz zamanın satıb təcrübə əldə eləyə. Görün, bu necə əhəmiyyətlidir. Bəşəriyyət üçün necə önəmlidir. Peyğəmbər 63 ilin verdi. Həzrəti Əli ibn Əbi Talib əleyhissalam illərin verdi ki, həmin o təcrübəni əldə eləsin. Məsum olan şəxs o təcrübəni əldə eləmək üçün ömrün verib. Peyğəmbər sallallahu günü-gündən istiğfar eləyərdi. Hər gün 70 dəfə istiğfar eləyərdi azı. Niyə? Ona görə ki, bugünkü məqama mən dünən niyə çata bilməmişəm? Bugünkü təcrübəni dünən niyə əldə eləyə bilməmişəm? Təcrübə görün nə qədər əhəmiyyətlidir. Həzrət Əli əleyhissalam buyurur, həmin o məsum təcrübəsi ilə buyurur ki, ey insanlar, sizə görə iki işdən qorxuram ki, bu iki şey sizi məhv eləyər. İttibaul həva və tulul əməl. Buyurur, onlardan biri həvayı nəfsizə tabi olmağızdır.
və uzun uzadı arzularınızdır. Bu ikisi sizi məhv eləyəcək. Sizə görə bu ikisindən qorxuram. Qorxuram ki, bu ikisi sizdə ola ya biri ola sizdə sizi məhv eləyə. Ehtiyat eləyirəm. İnsanın nəfsinə tabe olması o qədər insanı tez bir zamanda həlak eləyər, o qədər tez bir zamanda məhv eləyər ki, heç bir şey onun kimi tez və sürətli baş verməz. فَأَمَّا اِتِّبَاءُ الْهَوَى فَيَسُدُّ عَنِ الْحَقِّ Buyurur, həvaya nəfsə tabi olmaq sizi haqdan uzaqlaşdırar. Haqla arızda bir sədd yaradar. Çünki nəfsivə sən tabisən axı. Sən üçün haqq maraqlı olmaz. Əgər mənim hökmüm, istəyim nəfsimə uyğundursa və nəfsimin dediklərini istəyirəmsə, mənim üçün haqq, batil heç bir əhəmiyyəti yoxdur. Bəzən nəfsim istəyəndə haqqı müdafiə edəcəm. Bəzən nəfsim batili istəyəcək, onu müdafiə edəcəm. Çünki mən nəfsimlə baxıram, nəfsimin vasitəsilə baxıram. İki baxış var. Bir ağlın şüasında nəyəsə baxasan, bir də nəfsin şüasında nəyəsə baxasan. İnsan ağlın şüasında nəyəsə baxanda ağılla onu müzakirə edir. Nəfsi istəklərin kölgəsində, şüasında nəyəsə baxanda nəfsani istəyinə uyğun onu mənimsəyir. Başqa sözlə desək, insan bir şeyi dərk eləmək üçün, başa düşmək üçün hansı yolla, ağıl yolu ya nəfs yolu ilə getməyi önəmlidir, əhəmiyyətlidir. Hansı yolla getsə, o yolla əldə edəcək, yetişəcək. Buyurur ki, فَأَمَّا اِتِّبَاءُ الْهَوَى فَيَسُدُّ عَنِ الْحَقِّ Həvaya nəfsə tabi olmaq insanı haqdan uzaqlaşdıracaq. Və əmmə tulul əməl fəyunsil axirə Ən böyük bəlada budur. Amma uzun uzadı arzulara insanın qurşanması belə deyək. Ancaq bu adam arzulayır, arzu eləyir, xəyal eləyir. Uzun uzadı, filan eləyəm, filan eləyəm, filan eləyəm. Onu elədi, sonra o birin, onu elədi, o birin. Mərhələ deyir fəyunsil axirə. Həmən insana axirəti unutduracaq. Axirət onun yadından çıxacaq. Çünki bunun fikrində, planında başqa bir şey yoxdur. Axirət məsələsi yoxdur. Bu istəyir ancaq və ancaq arzularına çatsın. Arzular da uzanır, birindən sonra o birisi gəlir, o birindən sonra o biri gəlir. Yavaş-yavaş gəlib bir də görürsən, فَبِأَيِّ آلَاءِ رَبِّكُمَا تُكَذِّبَانِ Ki onu oxuyurlar, aparırlar. Hay Allah, mənim bəzi planlarım qaldı axı. Bir sənin planların çoxdan bitib. O sənin xülyalarındır qalan. Niyə arzular? İnsan plan qurmalıdır özü üçün. Bu pis hal deyil. Məsələn, bunu eləyəcəm, bunu eləyəcəm, bunu. Bunlar pis deyil. Amma onlar uzun uzadı, silsiləvi olanda o artıq plan yox, cədvəl yox, o keçir xülyalara. Xəyal. İnsan olur xəyalpərəst. İnsanın xəyalları gəlir, özün göstərir orada. Həzrət Əli əleyhissalam Kumeyl ibn Ziyada öyrətdiyi Kumeyl duası var. Bu duanın 4-cü günlər oxuyun. Çox gözəl, çox təsirli duadır. Allahla münacatdır. Çox böyük faydası var. Dua kitablarında demək olar hamısında var. Buyurur, ya səri'ər riza iğfir limən la yəmliku illət dua. Ey sürətli razı olan. Rəcəb ayıdır da, bu ayda Allahla insan münacatın gərək çoxalda. Nə qədər rabitəsini çoxaltsa öz Rəbbi ilə, həmin o xəyallardan uzaq olacaq. Həmin o arzulardan biraz uzaq olacaq. Real həyata baxa biləcək. Gerçək həyatı yaşaya biləcək. Buyurur, ey səri'ər riza, ey sürətli razılaşan, razılığı tez bir zamanda əldə olunan. Allaha deyir, sən tez bir zamanda sənin razılığı əldə eləmək olur. Biz bir ömür əlləşirik, əldə eləyə bilmirik axı. Bu necə olur? Həzrət belə buyurur. Deyir, insan o razılığı istəsə tez bir zamanda əldə eləyə bilər, amma insan istəsə bunu.
İğfir limən la yəmliku illə dua. Bağışla o şəxsi ki, onun əlində duadan başqa heç bir şey yoxdur. Ancaq duası var. Ona görə deyilir, dua müminin silahıdır. Dua ilə insan hər bir məqamı fəth eləyər. Quran-ı Kərimdə Allah Teala buyurur, əgər dualarınız olmasaydı, bu ifadəni işlədir, dualarınız olmasaydı, insanın duası olmasa, insan müvəffəqiyyət əldə edə bilməz, uğur qazana bilməz. فَإِنَّكَ فَعَّالٌ لِمَا تَشَاءُ. Sən istədiyi eləyənsən. Ya mən ismuhu dəva. Ey o varlıq ki, onun adı dərmandır, müalicədir. Və zikruhu şəfa. Onu zikr eləmək özü şəfadır. Və taatuhu ğina. Ona itaət eləmək zənginlikdir. İrhəm mən rə'su malihir rəca. Ey ilahi, ey Rəbbəl aləmin. O şəxsə rəhm elə ki, onun sərmayəsi ancaq ümiddir. Səndən ancaq ümid gözləyir. Bütün dünyada hər bir şəxsdən, hər bir şeydən ümidlərin kəsib, bağlayıb sənə. Rə'su malihi ər-rəca. Ancaq sərmayəsi sənə olan ümididir. Bundan başqa heç nəyi yoxdur. Və silahuhu əl-buka. Onun silahı ağlamaqdır. Sənin qarşında göz yaşı tökür. Sənin qarşında Həzrət Əli əleyhissalamı gördü bir nəfər bir gün nəql edir. Deyir, mən gördüm Həzrət Əli əleyhissalam ağlayır. Dedim, ya Əli, niyə ağlayırsan? Sən niyə ağlayırsan? İndi biz ağlasıq axirətimiz üçün bu başa düşüləndir. Bilmirik aqibətimiz nə olacaq. Həzrət Əli əleyhissalama deyir, sən niyə ağlayırsan? Bir dənə əməl eləyirsən, Allah Quranda bir ayə nazil eləyir. Bu əməlin qəbul olunduğuna dair. Bir iş görürsən, Allah razılığını bildirir Quranda. Peyğəmbər razılığını bildirir, Həzrət Peyğəmbər salavatullah. Sən niyə narahatsan? Niyə ağlayırsan? Deyir, mən bilmirəm ki, mənim əməllərim qəbul olunub ya yox. Təsəvvür edin, bunu Mövla Əli ibn Əbi Talib əleyhissalam buyurur. Bizim imamımız, bizim fəxrimiz, nəinki bizim bəşəriyyətin fəxri, elə bir şəxs ki, dünyaya gəlişi ilə varlıq aləmində canlanma yaratdı. Həzrəti Peyğəmbər salavatullah onu bənzədir Harunla Musanın münasibətinə. Deyir, Harunun Musaya olan nisbətidir sənin mən olan nisbətin. Mənzilət hədisinə baxsız orada qeyd olunur. Şəhərdən hər müharibədə Həzrət Əli əleyhissalam Peyğəmbərlə birlikdə gedərdi, bütün müharibələrdə. Günlərin bir günü Həzrəti Mədinə şəhərində qoydu. Və başladılar Həzrət Əli əleyhissalamı məsxər eləməyə. Dedilər, səni qadınlarla birlikdə qoyur şəhərdə. Səni Peyğəmbər salavatullah aparmır. Özü ilə döyüşə. Bir dəfə baş verib bu hadisə, onda da başladılar Həzrət, sanki gözləyirdilər Həzrət Əli əleyhissalamı tənə eləsinlər, məsxər eləsinlər. Bir şans düşmüşdü əllərinə, bir şərait düşmüşdü əllərinə ki, Həzrətə istehza eləsinlər. Həzrət gəldi baş aşağı Peyğəmbər salawatullahın yanına. Peyğəmbər salavatullah buyurdu, nə olub, niyə xəcalətlisən? Dedi, ey Allahın Peyğəmbəri, olar mən də gəlim səninlə döyüşə. Axı bunlar mənə məsxər eləyir. Deyir, sən istəmirsən ki, Harunla Musanın nisbəti bizim aramızdakı nisbət onun kimi olsun. Necə ki, Həzrəti Musa çıxanda bir öz qövmünün arasından gedəndə qardaşı Harun Peyğəmbər idi həm də. Musa əleyhissalam qardaşı Harun əleyhissalamı öz yerində qoyardı ki, insanlar yolun azmasın. Arxayın olsun deyə Həzrəti Musa. Ki, qardaşım cəmiyyətin arasındadır, insanların arasındadır. İstəmirsən ki, onların nisbəti kimi olsun bizim nisbətimiz. Mən çıxıram, gedirəm və səni öz yerimdə qoyuram. Bir fərqlə ki, məndən sonra Peyğəmbər yoxdur. Sənin mənə nisbətin Harunun Musaya olan nisbəti kimidir.
Təsəvvür elə bu qədər məqam verilən şəxs deyir, bilmirəm ki, hansı əməllərim qəbuldur, hansı qəbul deyil. Ona görə ağlayıram. Mövlud günüdür. Allahın və izzətinə, əzəmətinə bu Mövlud günün Həzrəti Əmr əleyhissalamın yolun getməkdə bizləri müvəffəq eləsin. O Həzrətin məqamını dərk eləməkdə bizləri müvəffəq eləsin. Qurana və Əhl-i Beytə nəslimizdən düşmən qərar verməsin. Kimin nə arzusu var, hacəti var, kimin nə çətinliyi var, müşkülü var. Həzrəti Əli ibn Əbi Talib əleyhissalam ehtiramına tezliklə həll eləsin inşallah. Borcu olanlar var, borcları əda olunsun inşallah. Qərib qürbətdə olanlarımızı Qərib Ağ İmam Rızaya bağışlasın inşallah. Allahın və izzətinə, əzəmətinə. Kimin nə dərdi var, səri var, çətinliyi var, borcu var, xəcalətlidir. Heç kimin yanında deyə bilməyəcəyi dərdi var, öz Rəbbinə ancaq deyə bilir. Onların da dərdinə əlac eləsin, müşküllərin həll eləsin. Övlad arzusunda olanlara salih və salihə övladlar nəsib eləsin. Allahın və izzətinə, əzəmətinə. O insanlar ki, ailə qurmaq istəyirlər, onlara salih və salihə həyat yoldaşları nəsib eləsin inşallah. Allahın və izzətinə, əzəmətinə. O insanlar ki, iltimas-ı dua deyiblər, çətinlikdədirlər, müşküldədirlər, onların da müşküllərini həll eləsin inşallah. Zəmanə sahibi İmam Zaman ağanı səhih salamat, zuhurun təcil eləsin. O Həzrətin mübarək qəlbin bizlərin barəsində razı və xoşnud eləsin inşallah. Allahın və izzətinə, əzəmətinə, cəm dünyadan köçənlərimizi, cəm şəhidlərimizlə bahəm, Kərbəla şəhidləri ilə məhşur eləsin inşallah. Onların məqamları alidir, daha da ali eləsin inşallah. Şəhid ailələrinə, yaxınlarına, əzizlərinə səbr-i cəzil kəramət eləsin inşallah. Allahın və izzətinə, əzəmətinə bizlərə, xalqımıza bir daha müharibə alovu göstərməsin inşallah. Xalqımıza, millətimizə, dinimizə xidmət eləyənləri mənsur, xəyanət eləyənləri zəlil xar eləsin inşallah. Allahın və izzətinə, əzəmətinə üç rəyli bayrağımızı daim zirvələrdə dalğalandırsın inşallah. Allahın və izzətinə, əzəmətinə dünyanın hər yerində sülhü, əmn-amanlığı, ədaləti, sabitliyi bərqərar eləsin inşallah. Allahın və izzətinə, əzəmətinə kəndimizi, elimizi, obamızı, xalqımızı bir-birinə rauf mehriban eləsin inşallah. Allahın və izzətinə, əzəmətinə verilən ehsanları, olunan xidmətləri, gəlib məclisdə iştirak edənlərin, məclisi zinətləndirənlərin məqamlarını âli eləsin inşallah. Allah öz dəftərində qeyd eləsin inşallah. Qiyamət günü Mövla Əli ibn Əbi Talibin şəfaətini hər birimizə nəsib eləsin inşallah. O insanlar ki, xidmət eləyiblər din yolunda, vətən yolunda bu günə qədər, onlar artıq dünyalarını dəyişiblər, onların da ruhlarını şad eləsin. Bu məclislərdən onların da qəbrinə əta eləsin inşallah. Allahın verək izzətinə, əzəmətinə, böyüklüyünə, ucalığına hər birimizə haqq yolda, haqq dində sabit qədəm qərar versin inşallah.